Axşamınız xeyir. TV8 efirində xəbər vaxtıdır. Studiyada mən Mehin Kərimli. Rusiya prezidenti Vladimir Putinə Ukraynanın şərqindən hansısa ərazi parçası lazım deyil. Rusiya bunsuz da böyük dövlətdir. Bunu müsahibəsində Qazaxıstan prezidenti Nursultan Nazarbayev deyib. Putinin Ukraynanın şərqindən hansısa parça qopartmaq arzusu yoxdur. Rusiya onsuz da dünyada ən böyük əraziyə sahibdir. Ümid edirəm ki, gələn il Rusiya və Ukrayna arasında problem həll ediləcək. Mən Ukraynaya görə çox heyfsilənirəm, deyə o bildirib. Azərbaycan Nazirlər Kabineti qiymətli kağızlar bazarında lisenziyalaşdırılan şəxslərin səhmdarı ola bilməyən şəxslərin qeydiyyata alındığı ofşor zonaların siyahısının təsdiq edilməsi barədə qərarda dəyişiklik edib. Qərarı Baş nazir Novruz Məmmədov imzalayıb. Qərarla Nauru və Abuş Virgin adalarının adları qiymətli kağızlar bazarında lisenziyalaşdırılan şəxslərin səhmdarı ola bilməyən şəxslərin qeydiyyata alındığı ofşor zonaların siyahısından çıxarılıb. Hazırda həmin siyahı belədir. Angeliya, Antigua və Barbuda, Aruba, Bahama adaları, Belize, Cook adaları, Grenada, Maldiv adaları, Antil, yəni Niderland, Panama, Samoa, St. Kitts və Nevis, Seychelles, Türk və Kaykos, Vanuatu. Ermənistanın eks-prezidenti Robert Köçəryanın həbsi haqqında qərar verilib. Qərarı apellyasiya məhkəməsi qəbul edib. Məhkəmə birinci instansiya məhkəmənin həbs haqqında qərarını qüvvədə saxlayıb. Qərarın elan edilməsi zamanı Köçəryan məhkəmə zalında olmayıb. Qeyd edək ki, bundan öncə Köçəryan həbs edilsə də, sonradan kassasiya məhkəməsi onun azadlığa buraxılması haqqında qərar qəbul etmişdi. O, 1 mart qırğınlarının təşkilində konstitusiya nizamı dəyişməkdə ittiham edilir. Milli Təhlükəsizlik Xidmətinin rəhbəri Artur Vanitsyan bildirib ki, Köçəryan artıq həbs edilib və İrəvan kendronda saxlanılır. Rusiya prezidenti Vladimir Putin Rus coğrafiya cəmiyyətində təltif etmə zamanı özünün təbiətə səfərlərindən, aylarla görüşündən danışıb. Dövlət başçısı təbiətlə təmasda olmağın bir çox üstünlüklərini sadalayıb. İndi floradan, faunadan, qoca meşələrdən, aylardan danışıldı. Bu iş yalnız vaxt və fədakarlıq yox, eyni zamanda cəsarət tələb edir. Mən həqiqətən də bu yerlərdə olmuşam. Burada ayılar, orada ayılar. Bu tərəfdən gəlməyə başladıqda artıq hər hansı formada yer dəyişmək etməyin lazım olduğunu düşündük. Amma uşaqlar orada 7 ay onlarla birgə yaşadılar, deyə Putin bildirib. Londonda yaşayan Jədi adlı tələbə bakirəliyini satışa çıxarıb. Soyadını gizli saxlayan 18 yaşlı qız Desan qəzetinə açıqlamasında bunu anasının borclarını bağlamaq və özünə yaxşı gələcək qurmaq üçün etdiyini bildirib. O, bakirəliyi müqavilində 1,5 milyon funt sterling istədiyini açıqlayıb. Jade ilk münasibətinin aktyor, iş adamı və ya futbolçu ilə olmasını da dilə gətirib. Maraqlısı odur ki, Jade'nin bu hərəkətinə evdə valideynləri də dəstək olub. Bir müddət əvvəl xalq artisti Rasim Balayev əməkdar artist Elza Seyidcahanın şeirlərini tənqid edib. Seyidcahan Rasim Balayevin sözlərinə münasibət bildirib. İfaçı ən yaxşısı verilişində Balayevə şeir yazacaq. Rasim Balayev Nəsimir oğlunda çəkilib, bu o demək deyil ki, o Nəsimidir. Sənətkarımız da, aktyorumuz da Nəsimiyə aşiqliyindən deyir yəqin. Amma o mənə deyə bilməz ki, şeir yazma. Tələsməyək ki, böyüklərə cavab verək. Yaşlı sənətkarlarımız səbirsiz olur, nəsə deyir. Anam devidə nəsə deyəndə susuram. Nə olsun əməkdar artistim? Məni böyüdüb, nə desə də, döysə də susuram. Onların dilindən söz tutub alçatmağa çalışırlar. Ömrünün şərəfli çağında onlara belə eləməyək. Rasim Balayev bundan sonra da nə desə, ona cavab verməyəcəm. Amma ona şeir yazacağım. Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu Ermənistanda seçki qabağı situasiya ilə bağlı fikirlərini açıqlayıb. Ermənistan Rusiyanın total nəzarəti altındadır. Orada xalqın kimə səs verməsi o qədər də əhəmiyyət kəsb eləmir. Əslində ona seçki demək də gülüncdür, çünki Rusiyanın təyinatıdır. Sovetlər dönəmində Ermənistan daha müstəqil idi. Dəmirçiyan milli siyasət aparırdı, nəinki indiki Ermənistan. Çünki Rusiya nə desə, Ermənistan tutuquşu kimi təkrarlayır. Dünən metronun Nizami stansiyasında sərnişinlər arasında dava olub. Bu barədə Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov məlumat verib. O bildirib ki, hadisə dünən axşam saatlarında qeydə alınıb. Metronun Nizami stansiyasında bir oğlan qızı vuraraq qatardan platformaya itələyib. Hadisənin təfərrüatı barədə məlumatımız yoxdur. Hadisə zamanı polis əməkdaşları vəziyyətə müdaxilə edib. Şikayət səbəbindən hadisənin görüntüləri əsasında polis bu məsələni araşdırır. Araşdırma bitdikdən sonra yekun açıqlama veriləcək. Bakıda Türkiyə vətəndaşı azərbaycanlı qadına qarşı dələduzluq edib.
Hadisə Nizami rayonu ərazisində baş verib. Bakı şəhər sakini 1970-ci il təvəllüdlü Piriyeva Şəhla Sabir qızı polisə müraciət edərək bildirib ki, 2018-ci ilin fevral ayında Türkiyə vətəndaşı Mehmet adlı şəxs Amerika Birləşmiş Ştatlarına viza düzəltmək adı ilə onu aldadaraq Qara Qarayev prospekti 64 ünvanında ailə marketin qarşısında ondan 14 min dollar alıb. Faktla bağlı araşdırmalara başlanıb. Xəbərlər proqramımızın sonuna gəldik. Siz isə TV8-i izləməkdə davam edin.